Sevinç xanım, bundan əvvəlki suala mən çox əhatəli cavab verdim. Yəqin ki, bir qisminə bu sualla bağlı da bəzi məsələləri orada vurguladım. Bilirsiniz, Paşinyan bizim üçün yaranmış bu gərgin situasiyadan istifadə eləmək istəyir. Əvvəl onun bu dedikləri yalandır. Azərbaycan hakimiyyəti biraz əvvəl izah elədim. Heç bir etnik təmizləməyə filana hazırlaşmır. Sadəcə bacardıqları budur, həqiqəti çatdıra bilmirlər dünyaya. Yoxsa ki, Azərbaycan hakimiyyəti bir daha vurğulayıram, bu qədər onlara münasibətim sərt tənqididir. Amma mən də təsdiq edirəm ki, onların elə bir planları yoxdur, onun heç bir simptomu yoxdur ki, Azərbaycan hansısa bir formada etnik təmizləmə aparmağa hazırlaşır. Xeyr, sadəcə özlərini ifadə eləyə bilmirlər. Özlərini ifadə eləyə bilmirlər. Baxın, indi mən burada bir haşiyə çıxıb bir şey demək istəyirəm. Bu Aşpada gedən müzakirələrə, indi bizim Avropa Birliyində imkanımız yoxdur təmsil olunmağa. Amma orada da bizim səfirliyimiz var. Bizim ümumiyyətlə siyasətçilərimizin əli qolu açıq olsa gedib danışardım. Məsələn, vaxtilə, demək, mən 2005-ci ilə qədər pasportum olanda gedib hər yerdə danışırdım. Başqalarının da imkanı olsa danışardılar. Amma Aşpada ki bizim təmsilçilərimiz var. Əziz həmvətənlər, bir anlıq təsəvvür eləyin ki, məsələn, həmin o Aşpadakı müzakirələrdə Azərbaycanı demokratik seçki yolu ilə seçilmiş bir heyət təmsil edirdi. Misal üçün, söz gəlişi deyirəm, fərqli ola bilər heyət. Məsələn, Gültəkin Hacıbəyli, siz Sevinç xanım, Xədicə İsmayıl, Bəxtiyar Hacıyev təmsil edirdi siz deməli. Əgər belə bir tərkib Arif Məmmədov uzun müddət Avropa Birliyində Azərbaycanı təmsil edib, Arif Məmmədov və bu qəbildən bizim ingilis dilli və bu sahələri yaxşı bilən və vətənə millətə bağlı olan adamlar orada bizi təmsil edirdilər. Bizi bu cür haqsız duruma sala bilərdilərmi? Biz orada ilişib qalıb o sınıq val kimi nə var nə var İlham Əliyev deyib ki, əsas diqqətimiz ancaq Vardanyana olmalıdır. Aydındır, Vardanyan Rusiya projesidir, ona 10 saniyə vaxt sərf eləyib keçmək lazımdır üstündən. Nəyə görə biz oradakı 10 min nəfərdən artıq Erməni silahlının müzakirə mövzusuna çıxarda bilmirik. Nəyə görə 2 il yarım müddətində kommunikasiyaların açılmamasını, Ermənistan tərəfindən kommunikasiyaların açılmamasını müzakirəyə çıxara bilmirik? Nəyə görə biz vaxtilə həmin o Xocalı qırğınını, Xocalı qətliamını dünyanın müzakirəsinə çıxara bilməmişik? Nəyə görə biz on minlərlə insanı itirmişik, 4000 nəfər ümumiyyətlə əsir olub, naməlum olub taleyi, biz onu dünyanın müzakirəsinə çıxara bilməmişik. İndi bir anlıq düşünün ki, ölkədə normal parlament seçkiləri keçirilmiş olsaydı, xalqın gerçəkdən də təmsil eləyə bilən insanlar bizi orada təmsil eləsəydi, vəziyyət indiki kimi ola bilərdim. Yəni, Azərbaycan hakimiyyəti, burada İlham Əliyevin məsuliyyəti təkcə səhv siyasətdə deyil. O səhv siyasətin məsuliyyətini şəxsən o daşıyır, çünki heç kimə öz fəaliyyət imkanı tanımayıb. Deyir ki, nəyi, nə zaman, necə eləməyi ancaq mən bilirəm. Heç kimdə təşəbbüs azadlığı yoxdur. Və hamısında biz bundan əvvəlki sualda danışdıq ki, bütün mühüm məsələlərdəki verilən qərarlar səhvdir. Amma iki dənə də böyük səhv gətirib bizi bu vəziyyətə çıxardıb ki, indi Paşinyan özünə fürsət verib bunu. İndi bizə qarşı beynəlxalq aləmi biraz da qızışdırmağa çalışır. Nədir o iki səhv? Azərbaycan xalqının insan potensialı məhdudlaşdırılıb. Kimisini həbs eləyiblər, əl qolunu bağlayıblar. Kimsinin xarica çıxışının qarşısını alıblar. Vətəndaş cəmiyyətində, medianda, müxalifəti də hamımızı əziblər demək olar ki, ölkənin insan resursu ilə Əliyevlər 30 ildir ki, mübarizə aparırlar. Yetişmiş insanların bir çoxunu qorxudurlar heç Azərbaycana gələ bilməsin. Təkcə bu Bəxtiyar Hacıyevlə olan münasibət nə qədər bizim xaricdə təhsil almış Azərbaycanlını öz ölkəsinə qayıdıb gəlib burada ictimai siyasi fəaliyyətə qoşulmaqdan çəkindirir. O biri tərəfdən də məmur övladları üçün Avropa ölkələrindəki səfirliklər lüks həyat şəraiti funksiyasını yerinə yetirir. Başa düşmürlər ki, səfirliklər böyük iş görməlidir. Bizim danışan dilimiz olmalıdır, bu milləti təmsil eləməlidir. Necə baxırlar səfirliklərə? Hansısa oliqarxın, yüksək vəzifəli məmurun övladları üçün, yaxın qohumları üçün yaxşı iş şəraiti. Deməli, rahat Avropa şəraitində yaşasınlar, öz bizneslərini qursunlar, ailə bizneslərinə kömək eləsinlər. Ona görə də biz bugün sahibsiz bir millət durumuna düşmüşük.
Bugün bizim orada sözümüzü deyə biləcək adamlar yoxdur və bu Paşinyana və erməni liderlərinə bir fürsət verir. Baxın, ermənilər harada ki əzabkeş obrazına şərait var, harada ki əzilən, sıxışdırılan obrazına imkan var, bəhanə var, onlar özünü bu vəziyyətdə balıq suda özünü hiss edən kimi hiss edirlər. Uzun zaman erməni təbliğatı bunun üzərində qurulub. İndi onlar çox rahatdırlar. O əvvəlki 30 ilə yaxın müddətdə ki, bizim torpaqlarımız onların işğalı altındaydı, onlarda alınmırdı özlərini əzabkeş, əzilən, etnik təmizlənməyə məhkum millət kimi təqdim eləmək. Amma indi özlərini suda balıq kimi hiss edirlər. Necə olanları 5-10 dəfə artırırlar, təhrif edirlər. Və məqsəd nədir? Məqsəd dünyanı bizə qarşı qoymaq və bizə qarşı beynəlxalq sanksiyalara nail olmaqdır. Əziz həmvətənlər, bu məsələlərə elə-belə ritorika söhbəti kimi baxmayın. Bilirsiniz bu işlərin arxasında nə durur? Erməni siyasəti, Paşinyanın özünün, diasporanın, hökumətin, parlamentin, hamının bir yerdə apardığı siyasət məqsəd yönlü şəkildə bir işi artıq görməyi bacarıb özləri üçün, öz maraqları üçün. Ermənistanın artıq təhlükəsizliyinə təminatı Avropa Birliyi faktiki üzərinə götürür. O bizimlə sərhəddəki 200 nəfər Avropa Birliyinin müşahidəçisi yerləşdirildi. Mülki müşahidəçi de onlar silahsızdır. Amma onların gücü silahlarında deyil ki, onların gücü sözlərindədir. Onlar rəy verə bilərlər Avropa Birliyinə və verəcəklər. Ona görə də deməli, bizim tərəfdən artıq onlar öz mühafizələrini Zəngəzur istiqamətindən, bütün Azərbaycan-Ermənistan sərhədi boyu tapşırdılar Avropa Birliyinə. Xeyli rahatladılar. Rusiya görürsünüz necə pərtdir ki, biz ora kollektiv təhlükəsizlik müqaviləsinin nümayəndələrini göndərmək istəyirdik. Amma Ermənistan cəsarət eləyib Rusiyadan aralanıb, öz təhlükəsizliyini buraxdı Avropa Birliyinin öhdəsinə. Buna nail oldular. İndi nəyə nail olmaq istəyirlər? Bilirsiniz, əziz səhvəntərlər. İndi Azərbaycan hakimiyyətinin səhv siyasətindən istifadə eləyib, şişirdilmiş kampaniyaları ilə dünyanı bizə qarşı qaldırıb, iki məqsədə nail olmaq istəyirlər. Bir, başa düşürlər ki, Rusiya çökür, ya elə, ya belə Rusiya dırnaqarası sülh məramları buradan gedəcək. Onların yerinə beynəlmələ sülh məramların gətirilməsi üçün zəmin yaradırlar. Bax, bütün bu anlaşma açıqlamalar, Azərbaycan tərəfinə edilən o əsassız iddialar, ittihamlar, hamısı ona yönəlib ki, bizi orada qırırlar cüya və yeri gəlmişkən bu kampaniyalardan istifadə edib dünyanın diqqətinə belə bir yalançı rəqəmi möhkəm şəkildə yerləşdirdilər ki, cüya Qarabağda 120 min erməni yaşayır. Bu müzakirələri izləyən adamlar yəqin ki, gördülər. Onlarla dəfə dünya mediasında bu rəqəm keçdi ki, Qarabağda yaşayan 120 min nəfər. Harada da o 120 min nəfər yoxdur. Amma İlham Əliyev bizə danışır ki, orada 20-30 min adam var. Biləcərdən o tərəfdə heç kim eşitmir bunu. Biləcərdən o tərəfdəki adamlar onlarla ağızdan mötəbər vəzifəli şəxslərin, Avropanın, siyasətçilərinin, media quruluşlarının dilindən eşidir ki, orada cüya 120 min nəfər yaşayır və onların mövcudluğu cüya sual altındadır. Və onunla da erməni təbliğatı, Ermənistan hakimiyyəti nail olmaq istəyir ki, ora beynəlmiləl müşahidəçilər gəlsin və Qarabağın statusunu müzakirəyə çıxarsınlar. Hələ ki, ona ehtiyatla gəlirlər. Amma növbəti mərhələ ora doğru gedir və mənim bugün xeyli dərəcədə bu məsələlərlə bağlı emosional açıqlamalarım onunla bağlıdır. Mən o yaxınlaşan təhlükəni görürəm. İstəyirəm ki, Azərbaycan hakimiyyəti də o qulaqlarına tıxadığı pambığı çıxartsın, görsün, eşitsin. Heç olmasa bizdən eşitsin ki, o təhlükə gəlir. Bizə qarşı bu boyda Azərbaycan ordusunun qəhrəmanlığı sayəsində əldə olunmuş hərbi zəfəri heç eləyə biləcək bir siyasət yaxınlaşır. Azərbaycanın qarşısına çox ciddi tələblər qoyula bilər. Təcili qaydada situasiya dəyişməlidir. Azərbaycan ilk növbədə özü daxildən açılma getməlidir. Bugün artıq dünyanı aldatmaq mümkün deyil. Sən öz ölkənin daxilində milli çoxluğun hüquqlarını hər addımda pozursansa, heç kim inandıra bilməzsən ki, milli azlığın hüquqları bu ölkədə təmin olunacaq. Birinci, bu ölkənin bütün bu aborigen xalqlarının
bu çoxluğun, bu 2-ci Qarabağ savaşında Azərbaycan dövlətinin adından çıxış eləyib, canını, qanını qurban vermiş bu insanların haqlarına hörmətlə yanaşmaq lazımdır. Açılım oradan başlamalıdır. Sonra da beynəlxalq qaydalara tamamilə uyğun olaraq açıq şəkildə deyilməlidir ki, bizim Qarabağda yaşayan erməni kökənli vətəndaşlarımızla heç bir problem olmayacaq, heç bir blokadadan filandan söhbət getməyəcək, biz öz sadəcə sərhədimizə nəzarət eləmək istəyirik. Bu qədər. Heç kimin torpağında gözümüz yoxdur, heç kimlə savaş aparmaq istəmirik. Oradakı o 30 mindir, 50 mindir, siz nə qədər deyirsinizsə, nə qədər real varsa, o adamların da yaşayışı ilə işimiz yoxdur. Amma bizim sərhədlərimiz də karvansaray deyil. Hər kəs gəlib oradan keçə bilməz. Biz sərhədlərimizə nəzarət eləmək istəyirik. Bunu Rusiyanın da qarşısına qoymaq lazımdır, Avropanın qarşısına da qoymaq lazımdır və heç kim bizə deyə bilməz ki, nəyə görə Azərbaycan dövləti öz ərazisində 10-15 minlik başqa bir ölkəyə bağlı silahlı dəstək istəmir. Kim bunu bizə irad tuta bilər? Hansı Avropalı çıxıb mənə, sizə, İlham Əliyevə deyə bilər ki, sən imkan ver torpağında 10 min nəfər erməni silahlı qalsın, onun tankı olsun, BTR olsun, artilleriyası olsun. Necə bunu deyə bilərlər bizə? Biz oradan yapışmalıyıq. Kim deyə bilər ki, sənin heç bir statusun olmadığı halda Qarabağda Ermənistanla gediş-gəliş yolun olmalıdır? Amma mənim öz torpağım olan, vətənimin bir parçası olan, demək Naxçıvana Ermənistan üzərindən getməyə yolum olmamalıdır. Bunu kim deyə bilər? Biz güclü olduğumuz yerlərdən yapışmalıyıq. Kim deyə bilər bizə ki, sən sərhədinə nəzarət eləmə ki, oradan hərbi texnika keçməsin? Biz güclü olduğumuz müstəviyə qayıtmalıyıq və vaxt gedir, sürətlə qayıtmalıyıq.